Burada nə üçün oxumayasan? Görkəz məharətli. Görkəz? Bəli, görkəz. Gətirəm. Dəydi saçlarıma bahar sevgilim yadıma düştün. Sensiz dağ döşüne çıktım bu səhər, öttü qumru kimi gür şəlalələr. Dəniyə yalqısam, sordu lalələr. Qövrettiniz cilim, yadıma düştün nazəm də sevgilim, yadıma düştün. Gövrettiniz kilim, yadıma düştün nazən də sevgilim, yadıma düştün. Mən son nəfəsdə eytiram baxışlar, ey boyu bəstəm. Ey tazə tər gülüm, yadıma düştün nazən də sevgilim, yadıma düştün. Ey tazə tər gülüm, yadıma düştün nazən də sevgilim, yadıma düştün. Ey tazə tər gülüm, yadıma düştün nazən də sevgilim, yadıma düştün. Ey tazə tər gülüm, yadıma düştün nazən də sevgilim. Roza, gəl sən də qoşul bu çoban qardaşımıza, bir yerdə oxuyun. Biz də burada müsiflər seçəcəyik. Çünki bu bir hadisədir. Təsəvvür edin, Roza və çoban. Buna jürilər qiymət verəcək. Müsiflər heyətinə təyin olunur. Şok hadisələr üzrə böyük mütəxəssis Elşad Qarayev. Orta mütəxəssis Ağa Mirzə. Lap belə balaca mütəxəssis Cemdir. Bir müsif kimi qiymət verin bunlara. Hər gecə, hər sabah gözlərim səni. Mavi üfüq girib önümdəyəm mən. Hər gecə, hər sabah gözlərim səni. Mavi üfüq girib önümdəyəm mən. İzə günəş dolu göstərəm səni. Günəş
Mən istəyirəm, böyük məmniyyətlə sözü verim Yusiflər, Müsiflər heyətinə. Elşad Qarayev, ənkə böyük olduğunuza görə, yəni istəyirəm sizdən başlayaq. Yəni, mənim dalımda nöşk izləmişsən. Elə qorxulu adama baxırlar ki. Qarayev, buyur, fikri söylə, zəhmət olmasın. Yusif dedin, yadıma Yusif Mustafayev düşdü. Buradan salamlayırıq onu, salamlayır dostumuzdur. Yəni siz bir müsiflər kimi də? Bir müsif kimi. Yaşlı müsif, orta müsif, balaca müsif. Mənim çox xoşuma gəlmədi. Birinci, boy məsələsi düz gəlmir. İkinci, odur ki, səs tonalizləri bir-birinə uyğunlaşır. Analizləri, tonalizləri. Tonalizləri. Analiz. Qan qrupumuz. Bəli, düz gəlmir. Bir də ki, elə fonoqram oxusalar yaxşıdır. Nəsə canlı mən bəyənmədim. Ağa Mirzə, sən... Mən də deməliyəm, buyur, bir cavabı da yox. Ağa Mirzə, ata... Mən bir söz deyə bilməyəcəm. Mən elə düşmüşəm şokə. Hara düşmüşsən? Şokə. Şok, şok, şok. Şoka düşmüşəm. Oradan da çıxa bilmirsən. Çıxıram bir təhər. Qardaşım deyir, boy məsələ. Əsas boydur, əsas toydur. Bunlar... Bəkə soydu. Çox xoşuma gəldi mənim. Deyirəm ki, Ayçin gitməli. Can, mənim qardaşım, de. Mən qardaşımı epillərdən izləmişəm. Çoban ola, belə səslə, belə sənətlə, mən valla şokdayam. Ağa Mirzə, mənim bir səmimə nə maraldı, o gəldi burada oxudu. Biz qoyun, quzuya kim baxacaq? Bəlkə o səs yazması qoyub onların yanında gəlib belə, fonoqramaları bıraxıb bu dəqiqə. Cem görək nə deyir? Gerçəkdən güzəldi. Amma unutmayalım ki, İbrahim Tatlıses de inşaatta okurken tanınan bir insandı. Bravo. Şimdi Türkiye'de sevilen insanlardan bir tanesi. Ben kardeşi izledim. O Ses Türkiye'ye de çıkmıştı. Orada da gördüm. Orada çıkmış ha. Evet, oraya da çıkmış. Orada da gördüm. Önemli olan çoban olmak değil. Önemli olan o Allah'ın vergisidir. Evet. Allah'ın vergisi de onda var. Aydın. Gerçekten ben yürekten... Kardeşi kutluyorum. Bence gayet de güzel uyumlusunuz. Topukları çıkartsan aynı boydasınız aynı zaten. Vakit, evet. Problem yok. Mellim, yani sana zahmet topuklar başa var. Başa düştüm de ben bakarım bir ömür az. Merlin'e bak. Ayağın dokunma. Süz eyleşin geri yüzde. Birem bak o geldi dağlardan.